Əməkdar artist Qorxmaz Əlili bir müddət əvvəl qalmaqala səbəb olan qaçqınlara Bakı lazım idi gəldilər. Var dövlət lazım idi qazandılar. Vəzifə lazım idi vəzifə sahibi oldular. Sözlərinə aydınlıq gətirib. Bir qaz axşam aza istinadən xəbər verir ki, aktyor B-Star verilişində sözlərinin üstündə durduğunu deyib. Bəli, mən qaçqınları təhqir etmişəm. Məcburi köçkünləri yox. Kişi qaçqın olmaz. Məcburi köçkün ola bilər. Bu mənim də başıma gələ bilər. Kim özünə qaçqın deyirsə, o Azərbaycanlı deyil. Kompüter arxasında hamı söyə bilər. Gedin düşməni söyün.